Səhər-səhər çox gözəl bir xəbərim var sizlərə. Həqiqətən çox gözəl bir xəbərdir. Sən yaxın otur. Yaxın otur. Hər kəs yaxın otursun, dinləsin. Milli Müdafiə Universitetinin təklifi var. 11-ci sinif buraxılış imtahanından 250 və daha çox bal toplamış abituriyentlərin nəzərinə sizi xaricdə təhsil imkanları ilə bağlı xüsusi görüşə dəvət edirik. Kim ki hərbiçi olmaq istəyir və biz də olsun istəyirik, bunun üçün təbii ki, xüsusi imkanlar var, gözəl təkliflər var. Sənəd verənlər hərbi instituta, hərbi məktəbə təhsil ala bilərlər dünyanın müxtəlif ölkələrində. Məsəl üçün, Rusiya, Almaniya, Türkiyə, İtaliya, Koreyada təhsil alacaqlar. Bunun üçün sizi Milli Müdafiə Universiteti xüsusi görüşə dəvət edir. Heydər Əliyev adına hərbi institutda və Naxçıvanda, Naxçıvan Hərbi Kollecində. Bunun üçün qeydiyyatdan keçmək lazımdır. Yəqin ki, Milli Müdafiə Universitetinin səhifəsində bunu siz görərsiniz. Görməyən, bilməyən mənə müraciət eləsə, mən bir istiqamət verə bilərəm onlara. Yolunuz açıq olsun.